qadınlara qarşı zorakılığın aradan qaldırılmasında nə kimi əhəmiyyətli rol oynayır? Xanımlarımızı, bizi dünyaya gətirən analarımızı hüquqi müdafiə mexanizmlərindən məhrum etmişdik. Regionlarda bu məsələ daha çox aktualdır. İctimai maarifləndirməyə ehtiyac vardır. Dünya ictimaiyyəti BMT quraşdırırlar. İşlək mexanizmlərinin olması hələ problemin aradan qaldırılması üçün kifayət qədər yetərli şəraitin olması demək deyildir. Bələdiyyə üzrə seçilmiş qadınların sayı 4.9 dəfə artıb. Yəni bu 4081 nəfərə çatıb. Nikah yaşı kişi və qadınlar üçün 18 yaş müəyyənləşdirilib.